Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qonşusunu qətlə yetirməkdə ittiham olunan meyxanaçı Rəşad Dağlının cinayet işi üzrə növbəti məhkəmə prosesi keçirilir. APA'nın məhkəmədə olan əməkdaşı xəbər verir ki, meyxanaçının sənət yoldaşları Orxan Lökbatanlı, Balaəli Maştağalı, Ruslan Müşfiqabadlı prosesdə iştirak etmək üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə gəliblər. Bugün prokuror ittiham aktını elan edəcək. Rəşad Dağlı ifadə verəcək. Qeyd edək ki, hadisə 2022-ci ilin noyabr ayında Qaradağ rayonunun Lökbatan qəsəbəsində qeydə alınıb. Rəşad Dağlı qonşusunu 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi maşında bıçaqla qətlə yetirməkdə təqsirləndirilir. Rəşad Dağlıya qarşı Cinayət Məcəlləsinin 120.1-ci və 228.4-cü maddələri ilə ittiham irəli sürülüb. Meyxanaçı verilmiş ittihamlarla təqsirli bilinərsə, 9 ildən 14 ilə qədər azadlıqdan məhrum edilə bilər.